Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ukraynanın xalq artisti Lyudmila Prikhodka 79 yaşında dünyasını dəyişib. Yeni gündəm publika aza istinadla xəbər verir ki, bu barədə Volinsk vilayət musiqili dram teatrının mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Prikhodka teatr səhnəsində 50 ilə yaxın xidmət edib. Komediya, dram, tragikomediya, poetik, tamaşa və filmlərdə 150-dən çox rol oynayıb. Aktrisa ilə vida mərasimi avqustun 2-sində Volin dram teatrında baş tutacaq. Prikhodka 1945-ci il iyunun 19-da Ukraynanın Kaniv şəhərində anadan olub. 1967-ci ildə Kiyev Teatr İncəsənəti İnstitutunu bitirib. 1970-1976-cı illərdə rəssam Ternopil Musiqi və Dram Teatrında, 1976-cı ildə isə Volin Musiqili Dram Teatrında çalışıb.